Poeziya mütləq həqiqəti arama sənətidir. Mütləq həqiqət isə Allahdır. Fazil Zakürək. Allahına tapınan bu şairi alqışlayıram. Bu köç niyə köç eyləməz? Köç təzə yurda öyrəşdi. Yurd itirib yurtdaşını, bu qaçqın burada öyrəşdi, o köçkün orada öyrəşdi. Üstündə bulud ağladı, binələr binə bağladı, çadır çadıra öyrəşdi. El elə sığar deyiblər, ev evə sığmaz, sığışdı, hərə biraz yerini. Köçkün də biraz sığışdı. Köçkün dərgün quzular təzə çəmənə öyrəşdi. Şuşa düşmənə öyrəşdi, düşmən Şuşama öyrəşdi. Düşmənin dəmir kotanı yurdumda Şuma öyrəşdi. Qıflı sınıq qapılar özgə açara öyrəşdi. Qarabağa gedən qatar gəlib ucara öyrəşdi. Laçınlı yaylaq adam istilərə əzinişdi. Aman Allah, aman Allah, aman Allah, bu millətin işi yaman uzun işdi. O yananda bu yanmadı, bu yananda o yanmadı. Adiləşdi qaçqın adı, köçkün adı. Yardım adı adiləşdi. Uzanan əllər titrədi, qəpik quruşa öyrəşdi. Hərə könlündə dərdlə barışa barışa öyrəşdi. Qəzəblər baş qoyub yatdı, sinə qəzəbə öyrəşdi. Qulağımız ahnaliyə, gözlərimiz göz yaşına, beyin əsəbə öyrəşdi. Özümüzü görünə hala saldım öyrəşə öyrəşə. Adiləşdi sinə dağı, könlümdə üsyan qılıncı, əlimdə təslim bayrağı, qaldıq öyrəşə öyrəşə. Şəhidlər ölümə, analar zülümə öyrəşdi. Bıçaq sümüyə, sümüy bıçağa öyrəşdi, Qarabağa gedən qatar gəlib ucara öyrəşdi. Aman Allah! Aman Allah, bu millətin vallahi işi yaman uzun işdi. O yananda bu yanlar, bu yananda o yanlar. Həm o gündə, həm bu gündə. Ey dəyirman daşı kimi Haqanının ayağında ağır kündə. Tanış divan, doğma zindan, milli kəndir, qızıl zəncir, axıstanım, hökümranım, bu qandaldan burax məni çıxım gedim azam. Çıxım gedim baba dağa, gedim quzu otarmağa, mən əkinə, mən biçinə, çıxım gedim el içinə, çıxım gedim azadlığa. Şeirin düşüb dildən dilə şah xətai, şair baba, sənlə sözüm tutsa belə nə zəhimli qılıncım var. Bu qılıncdan, təxti tacdan, bu şöhrətdən, belə dini siyasətdən, ki burax məni, çıxım gedim azadlığa. Sən şah oğlu, Şah Abbasım, qal ağıllı vəzirində, neçə neçə vəkilində. Bir gün bir şah səni qəzəbindən qopulacaq ağır saray qəzasından. Birdən bir əfbüsət tapan vəzir vəkil qısasından. Burax məni çıxıb gedim azadlığa. Mən də dərd ələməm də, Nəsimiyə şahid olan hələbəm də. Bir dəlisöy şahsadiyəm. Kərəməm də, qəribəm də, mən də Məli Məmmədəm də. Sən ey xain, sən ey paxlı qan qardaşım, bu quyudan burax məni. Ey xəbərçi quş zələsi, elçi daşım, bu oyundan burax məni, çıxım gedim azadlığa. Vurub keçdim bu həddəri, bu səddəri. Sən də qubernator həzrətləri. Öz bəyimin ağrısından, öz bəyimə sən verdiyin o qamçıdan, Kənd xudamız gəl bu qanmaz xudayardan burax məni çıxım gedim azadlığa. Quş quşlayan, ov ovlayan, öz boyunda, öz bağında Hökümlü xan, Fətəli xan, Kəlbəli xan, mənəm-mənəm qərəzindən, yəni ölüm qərəzindən, bu didişmə qərəzindən burax məni çıxım gedim azadlığa. Sənindimi bu göy Xəzər? Xəzər boyu vətə gələr. Salam olsun səxalı möhtərəm hacı.
Hacının bir balığa nəyə ehtiyacı? Al məni bu tordan bura. Mən hadinin itkin düşmüş məzarıyam. Al cismimi gördən burax. Gəl bu boyda səxavətdən, bu minnətdən burax. Məni çıxım, gedim azadlığa. Mən Sabirin mirasıyam. Gedim sabım pişirməyə. Əpədırnaq əsəb kişi. Sən də ay mirqəzək kişi. Ay balşevik, ay komünist, köhnə kişi, təzə kişi. Köhnələndin, təzələndin. O köhnədən, bu təzədən. Bu oyundan, bu məzədən. Burax məni, çıxım gedim azadlığa. Azadlığa, azadlığa.